Əziz tələbələr, bu günkü mühazirəmizin mövzusu çox aktualdır və bu gün dünyamızda yaşanan proseslərə daha çox uyğundur. Adından da göründüyü kimi, infeksiya xəstəliklər bu günləri bu bəzi daha çox əhəmiyyət kəsb edən e, günümüzdə həm klinik baxımdan, həm aktuallıq baxımından əhəmiyyət kəsb edən bəzi xəstəliklər haqqında sizə məlumat verəcəyəm. Öncə Mağazirəmizə keçməmişdən qabaq infeksion xəstəlikləri qısaça xarakterizə etmək istəyirəm. İnfeksiya və ya yoluxucu xəstəliklər böyük xəstəliklər qrupu olub bütün infeksiya agentlər, belə ki, viruslardan və bakteriyalardan tutmuş göbələklər, elmintlər, yəni qurd invaziyaları və digər mikroorqanizmlər tərəfindən törədilən xəstəliklərə deyilir. İnfeksiya prosesi dedikdə iki ayrı ayrı bioloji varlıqlar olan makroorqanizmlə mikroorqanizm mikro arasındakı qarşılıqlı əlaqə nəzərdə tutulur. Ancaq infeksiya proses bütün hallarda infeksiya xəstəliyinin inkişafı ilə nəticələnir və ya infeksiya agentlə yoluxma hələ xəstəliyin baş verməsi deməkdir. Mikroorqanizmlər insan orqanizminə olan münasibətinə görə iki qrupa bölünürlər: saprofitlər və parazitlər. Saprofitlər Heç bir xəstəlik törətmədik halda parazit mikroorqanizmləri isə yalnız makroorqanizm hesabına yaşayır. Bioloji nöqteyi-nəzərdən infeksiya prosesi məhz parazitizmin bir növü kimi qəbul edilir və ona görə parazit mikroorqanizmlərə patogen mikroorqanizmlər də deyilir. İnfeksiya prosesinin xəstəliklə nəticələnməsi mütləq olaraq makroorqanizmə və mikroorqanizmə aid bir sıra xüsusiyyətlərdən asılıdır. Belə amillər orqanizmin immunitet sisteminin vəziyyəti, reaktivliyi, mikroba və onun toksinlərinə olan həssaslığı aiddir. Mikroorqanizm üçün isə onun patogenliyi, yəni xəstəlik törətmə qabiliyyəti, qabiliyyəti virulensiyə, onun adjezivliyi, hüceyrələrdə artıb çoxalması invazivliyi və toksin əmələ gətirmə qabiliyyəti aiddir. İnfeksion xəstəliklər öz inkişafında klinik cəhətdən aşağıdakı dövrləri keçirmiş olurlar və bu dövrlər demək olar ki bütün infeksion xəstəliklər üçün xarakterikdir. İnkubasiya dövri, yəni gizli və ya laten dövr bir neçə saatdan bir neçə ilə qədər davam edə bilər. Xəstəliklərin, yəni inkubasiya dövri, prodromal dövr, yəni klinikaya qədər zəyif klinik əlamətlərlə müşahidə edilən bir dövrdür, klinik dövr və sağalma dövrü. İnfeksiya amillərinin növlərindən asılı olaraq isə infeksiya xəstəliklərinin çoxsaylı qrupları var. Virus infeksiyaları, riketsiozlar, bakterial infeksiyalar, xlamidiorlar, göbələk infeksiyaları, parazit qurd infeksiyaları, iktiday infeksiyalar və s. Dövrə dizinin insan orqanizmə keçmə yollarından asılı olaraq isə tənəffüs yolları, yəni hava damcı, aerosol infeksiyalar, fekal oral infeksiyalar, yəni bağırsaq infeksiyaları, transmissiv, yəni qan infeksiyaları, qan vasitəsilə, kontakt infeksiyalar və qarışıq mexanizmli infeksiyalara bölünür. İndi bu gün e, ilk növbədə virus infeksiyaları haqqında sizə məlumat vermək istəyirəm, çünki bu günləri doğrudan da e, nəinki ölkəmizdə, hətta bütün dünyada Virus infeksiyaları infeksion xəstəliklər çərçivəsində yalmasına görə birinci yeri tutur. E, virus infeksiyaları bütün növ canlı orqanizmlərdə hüceyrə daxili parazit həyat sürə bilirlər. Hüceyrədən kənar şəraitdə viruslara virion deyilir. Bu zaman onlar özlərini makromolekullar kimi aparırlar. Yəni onlardan xəstəlik törətmə qabiliyyəti olmur. Yalnız hüceyrələrə daxil olduqdan sonra özlərini canlı varlıqlar kimi aparır və artıb çoxalırlar. Virusların xüsusiyyətlərinə nəzər salaq, bütün viruslar tərkibindəki nuklein turşularının tipindən asılı olaraq iki böyük qrupa bölünür. DNA tərkibli viruslar bu qrupa 5 virus ailəsi daxildir və RNA tərkibli viruslar. Bu qrupa isə 10 virus ailəsi daxildir. Viruslar mərkəzdə nukleoproteiddən, onun ətrafında isə 1 və ya 2 qlaftan, yəni kapsiddən ibarətdir. Kapsid bir qat olarsa, buna sadə virus İkiqat olarsa, buna mürəkkəb virus deyilir. Hal-hazırda insan orqanizmində məskunlaşa biləcək virusların 400-dən çox növü var. Viruslar tərəfindən hüceyrələrdə baş verən morfoloji dəyişikliklər həmişə bir morfoloqları daha çox maraqlandırır. Hüceyrələrin membranları zədələnir, keçiriciliyi artır. Hüceyrələrdə DNT, RNT və digər zülal sintezi pozulur. Viruslar immunodepressiv təsirə malikdirlər, yəni immun sistemini zədəldir və immun qabiliyyət və fəaliyyəti aşağı salır. Viruslar sitopatik və sitolitik təsirə malikdirlər, yəni hüceyrələrin bütünlükdə hüceyrələrdə nekroz əmələ gətirmə qabiliyyətinə malikdirlər. Virusların vazoparalitik təsirləri var, yəni damarlara keçiriciliyini artırır, MRRJ qansızmalar, diafdez qansızmalarına səbəb ola bilirlər. Virusların neyroparalitik təsirləri, yəni sinir iflicləri törədə bilirlər. Viruslar autoimmun proseslərə səbəb olur. Viruslar hüceyrələrin genetik aparatına hətta təsir göstərərək onlarda, yəni mutasiyat öyrədir, hüceyrələrdə protonkogenlərin aktivləşməsinə və şişlərin əmələ gəlməsinə səbəb olurlar və sayrı xüsusiyyətləri var, yəni çoxsaylı. Bu gün Daha çox virus infeksiyaları çərçivəsində əhəmiyyət kəsb edəni, əldə edilmiş immun çatışmazlıq xəstəliyi dediyimiz spesifik xəstəlik haqqında sizə məlumat vermək istəyirəm. Təbii ki, virus infeksiyaları çox da həddindən artıq növləri var. Yəni adi qripdən tutmuş qızılca, poliomielit, parotit, suçiçəyi və s. yəni çoxsaylı növləri var, amma bunların içərisində daha çox əhəmiyyət kəsb edəni və bütün e, dünyada çox geniş yayılmış, qazanılmış immunitetsizliyi, yəni qız dediğimiz xəstəlikdir. İnsan immunitetsizliyi virusu tərəfindən törədilir və HIV-in yaranması tarixinə nəzər salsaq görərik ki, e, ilk dəfə 1983-cü ildə fransız alimləri Montanie və e, 1984-cü ildə isə Gallo tərəfindən daha ə e, ciddi şəkildə araşdırılmışdır, ətraflı öyrənilmişdir. Və həmin virus limfadenopatik ə e, virus e, adlandırılmışdı. 1985-ci ildə isə virusun qan, sperma, süd və digər mayelərdə artıq aşkar olunmuşdur. Və bu yollarla yoluxma yolları deməli təsdiqin tapılmışdır. 1986-cı ildə virusların Nomenglatura üzrə Beynəlxalq Komitə bu virusu insanın immun çatışmazlığı virusu adlandırmaqı təklif etmişdir. Beləliklə onun e, törədici faktoru artıq təsdiqləndi. 1988-ci ildə Amerika rəssamı Frankfurt Qırmızı Lenti SPİDlə mübarizə simvolu kimi təsis etmişdir. Epidemioloji vəziyyət heç də ürəy açan deyil. Dünyadakı HIV-lə əlaqədar vəziyyəti pandemiya kimi qiymətləndirmək olar. Ölüm sayına və cəmiyyətə vurduğu ziyanın səviyyəsinə görə onu hətta dünya müharibələri ilə müqayisə etmək olar. Döyrədcisi, iç xəstəliyinin retroviruslar qrupunun lent viruslar yarımqrupuna daxil olan insana aid 3-cü tip T-limfotrof viruslardır. HIV-in xüsusiyyətləri HIV virusunu. Virus tez-tez mutasiya uğrama qabiliyyəti var virusun. İnsan orqanizminin immun, sinir və digər orqan və sistemlərinin e, üzərlərinə ciddi hallar əzəd edir. Və gördüyünüz kimi şəkildə hətta koronavirus xatırladır. Yəni bunun da üzərində gördüyümüz kimi günəş şüalarını xatırladan çıxıntılara malikdir. İnfeksiya mənbəyi HIV yoluxma yalnız yoluxmuş insanlardan baş verə bilər. HIV-ə yoluxmuş insan həyatının sonuna dək infeksiyanın mənbəyi olmaqda davam edir. Buna görə də HIV-in yoluxma yollarını və ondan qorunma üsullarını bilmək hər bir insan üçün vacibdir. HIV-in ötürülmə yolları: cinsi yolla, qan vasitəsilə, yəni damar daxilə, yoluxmuş anadan uşağa, hətta transplantasiya yolu ilə də mümkündür. HIV epidemiyasının əmələ gəlməsindən əvvəl Taun, vebal və sər kimi 10 minlərlə insan həyatına son qoyan xəstəliklər mövcud idi. Lakin bu xəstəliklər müəyyən regionda yayılırdı, bütün dünyanı əhatə etmirdi. HIV isə bütün dünya ölkələrini əhatə edir və ildən-ilə milyonlarla yoluxanların və ölənlərin sayı sürətlə artmaqda davam edir. Qız viruslarının kapsidində olan glikoproteinlərin biri stolemmasının üzərində CD4 antijeni reseptoru olan üzərlərlə spesifik birləşmə qabiliyyətinə malikdir. Qana düşmüş viruslar bu üzərlərlə birləşir və onların sitoplazmasına daxil olur. Əks transkriptaza yolu ilə üzərlərdə virusun DNA duplikatı yaranır və hüceyrənin xromosomlarında yerləşmiş olur. Qız virusunə məxsus olan və hüceyrələrdə ömürlülük qalan bu genetik material hüceyrənin bölünüb çoxalması zamanı onlardan yaranan Yəni yeni hüceyrələrə dötürülmüş olur və slayddan da gördüyünüz kimi bunlarla yəni genlərə tanışlıq əlaqəsində girir, sonra birləşir, hüceyrənin sitoplazmasına daxil olur və nəhayət hüceyrələrin e, deməli daxilində yerləşir və yeni artdıqca çoğaldıqca növbətə slaydda görürsüz, onun həyat dövrüyəsinə fikir verirsiniz. Yəni ilkin olaraq tanışlıq, bağlanma, sonra transkripsiya Sonrakı inteqrasiya hüceyrəyə tamamilə inteqrasiya edilir, sonra replikasiyası baş verir hüceyrə daxili və yeni virusların, e, gördüyünüz kimi, deməli yaranması baş vermiş olar. Deməli, viruslarla zədələnmiş T-helper limfositlər özlərinə çoxlu miqdarda sağlam limfositləri də birləşdirərək onları da inaktivləşdirirlər. T-bir limfositlərlə T-suppressor limfositlər arasındakı qarşılıq funksional münasibət və nisbət kəskin şəkildə pozulur. Viruslar immunitet sisteminə təsir edərək öz antigenlərinə qarşı antiqis antitellər və sitotoksik T-hüceyrələri hazırlatdırır. Monositlərə, yəni makrofaglara təsir edərək onların ə e, sitotoksik qabiliyyətlərini kəskin şəkildə zəəflədir və e, gist viruslar qandakı sağlam T helper limfositlərə təsir edərək onları yad antigen tanıma qabiliyyətindən məhrum edirlər. E, beləliklə gist virusunun T helper limfositlərdə kəmiyyət və keyfiyyət dəyişiklikləri törətmələri eləcə də makrofagları çobud şəkildə zədələnmələri ilə əlaqədar organizmdə immun sistemin ağır bir iflici baş verir. Hüceyrə tipli, həmçinin humoral tipli immun reaksiyalar sönmüş olur. Qız xəstəliyi öz inkişafında aşağıdakı mərhələləri keçirir: laten dövr, generalizə olunmuş limfadenopatiya mərhələsi, qız söünü mərhələ və qız mərhələsi. Laten dövr bir neçə həftədən bir neçə ilə qədər davam edə bilər. Latent dövrü müddəti yoluxma zamanı orqanizmin immunitet sisteminin vəziyyətindən və virusların konsentrasiyasından və yoluxma mexanizmlərindən asılıdır. Latent dövrdə xəstənin qanında giz viruslar və onlara qarşı yaranmış antigiz antitellər aşkar olunur. İlk dövrlərdə qanda kəskin şəkildə artan virusların miqdarı təxminən 1.5-2 ay sonra antitellərin təsiri ilə azalmış olur. Generalizə olunmuş limfadenopatiya mərhələsi təxminən 3-5 il davam edir və bu mərhələdə müxtəlif qrup limfa düyünləri e, böyümüş olurlar. Xəstələrdə xronik limfadenopatiya sindromu inkişaf edir. Belə limfa düyünlərinin mikroskopik müayinəsi zamanı da B zonasının qeyri-spesifik kvaliqulyar hiperplaziyası aşkar olunur ki, bu da antigen stimulyasiyası ilə əlaqəlidir. Git sonra mərhələ bir neçə il davam edir. Bu dövrdə artıq başlanmaqda olan immun çatışmazlıq fonunda xəstələrdə limfoadenopatiya, qızdırma, diareya, tərləmə, ümumi zəiflik, əzginlik, arıqlama müşahidə edilir və tez-tez yuxarı tənəffüs yollarının virus infeksiyaları, biodermiyalar, dəmro və sair patologiyalar meydana çıxmış olur. Qism mərhələsi təxminən 2 il davam edir. Bu mərhələdə immun sistemin tam miflici ilə əlaqədar qanda antigenic antitelər, demək ular çaşqar olunur. GIS virusların miqdarı isə əksinə kəskin şəkildə yüksəlmiş olur. Xəstələrdə tez-tez və ağır gedişə malik oportunist infeksiyalar, yəni şərtli patogen mikroorqanizmlərin patogen mikroorqanizmlərə e, deməli transformasiyası baş verir. Kaheksiyalar və bəd xassəli şişlər hətta inkaf edə bilər. Hər xəstəlik zamanı üzvi və toxumalarda çoxsaylı morfoloji dəyişikliklər inkişaf edir. Məsələn, daha çox limfa düyünlərində baş verən dəyişikliklər diqqət çəkir. Belə ki, e, burada e, limfoid toxumanın sıradan çıxması ilə əlaqədar onların həcmi kiçilir və hətta çox çətinliklə bəzən aşkar oluna bilirlər sonrakı dövrlərdə. Mərkəzi sinir sistemində ciddi dəyişikliklər baş verir. İç ensefalomelit inkişaf edir. İç mənşəli proses əsasən qabıqaltı növlər nahiyəsində və beyin toxumasının ağ maddəsində baş verir. Bu nahiyədə hüceyrələrin sitoplazmalarında viruslar e, olan gliya hüceyrələrindən ibarət xırda düyüncüklər əmələ gəlir. Onurğa beyninin ön varıxa boynuzlarında ağ maddənin xırda ozaqlar şəklində yumşalması və nekrozu inkişaf etmiş olur. Oportunist infeksiyalar. Giç zamanda adətən ağır və residivli gedişə malik olurlar. Çətin müalicə olunur, hətta müalicəyə tabe olmurlar, çünki immun sistem tamamilə iflic vəziyyətinə düşür. Bütün oportunist infeksiyalar içərisində qız xəstələri xəstəliklərində daha çox pneumocystis mərkəzli pnevmoniyalara rast gəlinir. Bəd xəssəli şişlər içərisində limfomalar, leykozlar, e, Kapoşi sarkoması əc e, iz zamanı daha çox müşahidə olunur. Kapoşie sarkoması adətən ayaq baldır nahiyəsində dəridə çoxlu miqdarda qırmızımtı rəngli düyüncələr şəklində meydana çıxır və tox xassəliyi gedişə malik olur və qısa müddətdə bədənin digər nahiyələrinə, limfa düyünlərinə və daxili üzvlərə metastaz vermiş olur. Limfomalar, regional limfa düyünləri bütünlüklə və bəzən də diffuz şəkildə limfa düyünlərində vəmeler e, müşahidə olunur və limfa düyünləri şişkinləşir, bir-biri ilə birləşərək iri konqlomeratlar şəklində özünü göstərmiş olur, iltəhablaşır, limfadenit və s. yarana bilər. Və bəzən də e, deməli bu limfa düyünlərindən mutasiya nəticəsində üçüncü QİS viruslarının da mutasiya törətmə qabiliyyəti var və bunlardan deməli e, bəd xassəli Dediğimiz kimi limfomalar, inkişaf edilən limfa dövlərinin e, patoloji prosesə məruz qalması fonunda və bəzən də bu limfomalar kəskinləşərək qan sisteminin kəskin şiş xəstəliklərinə, yəni leykozlara transformasiya etmiş olur. Giç xəstəliyinin klinik formaları. E, ağciyər sindromu variantı 80 faiz hallarda rast gəlinir. Buna giçsin ağciyər forması deyilir mərkəzi sinir sistemi variantı və ya qitsenserebral forması, mədə bağırsaq sindromu variantı və naməlum etiologiyalı qızdırma variantı müşahidə olunur. Artıq dünyada HIV infeksiyasından 40 milyona qədər insanın ölməsi haqqında məlumatlar var. 2011-ci ilin məlumatını nəzərinizə çatdırmaq istəyirəm. Təbii ki, bu günə qədər bunların sayı daha da artmışdır. Onlardan 6 milyonu 15 yaşa qədər uşaqlar təşkil edir yaş qrupu. Yoluxmalar necə baş verə bilər? Təbii ki, burada dediyimiz kimi iynə, eee, inyeksiyalar vasitəsilə narkomanlar arasında geniş yayılmış bir xəstəlikdir. Cinsi əlaqə vasitəsilə və anadan uşağa dediyimiz kimi və sxemdə, yəni aydın formada görürsüz, kişi, qadın, qadın, kişi, uşaq, e, uşaqlar və s. yəni bu şəkildə yoluxmaya məruz qalırlar. İvi necə aşkar etmək olar? İnsanın yoluxub-yoluxmamasını aşkar etmək üçün yeganə yol müayinə olunmaqdır. Müalicə hal-hazırda qanda məfh edə biləcək viruslarını dərman preparatları demək olar ki, yoxdur. Eee, bu günə mövcud olan dərman preparatları İvi infeksiyasının inkişafını yalnız müvəqqəti olaraq ləngidə bilər. Effektiv peyvəndin hazırlanması istiqamətində də tədqiqatlar aparılır. 1 dekabr nəzərinizə çatdırmaq istəyirəm, yəni xatırlatmadır bu um, dünya qitçünüdür. 18 may qitçdən dünyasını dəyişən insanların Ümumi Dünya bir xatirə günüdür. Kim o qəbul olunmuşdur və hər il anılır. Bakterial infeksiyalara keçək, yəni ki onların da bəzə e, e, daha çox maraq cəlb edən bəzi xəstəliklər haqqında məlumat verəcəm. E, viruslarla törədilən xəstəliklərdən sonra bakterial infeksiyalar bütün infeksiya xəstəlikləri içərisində ikinci yeri tutur. Yəni bakterial infeksiya xəstəliklər adətən patogen bakteriyalar tərəfindən törədilir. İstər morfoloji və klinik laboratoriy, istərsə də topoqrafik, epidemiologiya və coğrafi rasyanmətizli və s. digər xüsusiyyətlərinə görə bakterial infeksiyalar çox geniş spektrə və özünə məxsus rəngarəngliyiə malikdirlər. Eee, morfoloji dəyişikliklərin hansı üzüv və toxumalarda lokalizə olunması xəstə törədicisinin növündən asılıdır. Ona görə bu cəhətdən bütün bakterial infeksiyalar 4 qrupa bölünür. Bakterial hava damcı infeksiyaları, yəni aerosol infeksiyalar, bakterial bağırsaq infeksiyaları, bakterial qan infeksiyaları və dəri örtük infeksiyalarıdır. Yəni sərti, sətti örtük infeksiyalarına yönəlir. E, skarlatina bakterial avadamz infeksiyalarına aiddir. Ümumi intoksikasiya əlamətləri, angina və dəridə səpkilərin əmələ gəlməsi ilə xarakterizə olunan kəskin bir infeksion xəstəlikdir. Döyrədicisi A qrupuna e, məxsus beta hemolitik streptokoklardandır. Əsas xüsusiyyətlərindən biri onun toksin əmələ gətirməsidir. Xəstəliyi törədən A qrupuna məxsus olan beta imunitik streptokok olmasına baxmayaraq, skarlatinin əmələ gəlməsində əsas rolu uşağın orqanizmində antidotksik immunitetin səviyyəsi oynayır. Əgər antidotksik immuniteti yoxdursa, onda streptokok infeksiyası skarlatinə kimi formalaşır. Bu immunitet olduqda infeksiya angina, faringit və simptomsuz infeksiya şəklində təzahür etmiş olur. Yəni bu skarlatenada, skarlatenə zamanı səpkilərin e, deməli üzdə, gövdədə, bədən, e, bədənin ayrılan ayələrində və dildə xüsusi olaraq özünə məxsus bir xüsusiyyətlərlə xarakterizə olunur. Gördüyümüz kimi çox sıx nöqtə e, deməli nöqtə şəklində qırmızı, rozialoz сепçilərdən ibarət olur və bunlar əksər hallarda bədənin müxtəlif nahiyələrində birləşirlər. Skarlatina epidemiologiyasına nəzər salaq italyanca al qırmızı deməkdir. Kəskin antroponoz infeksiyasıdır. İnfeksiya mənşəli skarlatananın aşqar və cizli forması olan xəstələrdir. Həmçinin streptokok infeksiyasının digər formaları ilə olan xəstə şəxslər sayılır. Epidemik proses əsasən soyuq yerlərdə ölkələrdə 3 ildən bir təsadüf edilir. E, payız qış aylarında daha çox rast gəlinir. Yəni bu xəstəliyin enməsi və qalxması və relapsi deməli ilə xarakterizə olunan bir deməli mövsümi xarakter daşıyır bəzi hallarda. Ən çox məktəbə qədər və kiçik məktəblərlə uşaqlar xəstələnir. 1 yaşa qədər uşaqlar skarlatinə çox nadir hallarda yoluxurlar. E, deməli bu da transplacentar immunitetin və erkən yaşlı uşaqlarda Streptokok toksininə qarşı fizioloji reaktivliyin olması ilə izah olunur. Əsas yoluxma yolu hava damcı ilədir. Yoluxma əmsalı 40%dir. Xəstəliyin 1-ci günündən xəstələr yolxuzuz sayılırlar və xəstəliyi yaya bilirlər. Patogenezinə nəzər salsaq, tilni kinçaq streptokokların toksik, septik valerzik təsiri ilə əlaqədardır. Streptokok daxil olduğu selikli dişada və dərin zədələnmiş yerində iltihab törədir. Linfatik yollar və səhitli damarlar ilə döyətdici regionlar limfa düyünlərini keçir. Qanda beta hemolitik streptokokların toksiki substansiyası meydana çıxır və bu toksin ürək-damar sisteminə sinir və endokrin sistemlərə təsir göstərmiş olur. Toksik sindrom, temperaturun yüksəlməsi, sərtlik, baş ağrıları, qusma, simpatik mənşəli damar dəyişiklikləri ə e, demalıyım hemorajik məhcəli portuluqlar, böyrə üstü vəz qabığına qan sızmaları, baş beyin ödəmi, miyokardit destrafik dəyişikliklər və vegetativ sinir sisteminin zədələnməsi. Patogenezində septik xat streptokokların septik təsiri ilə əlaqədardır. Giriş qabısında irinli və nekrotik dəyişikliklərin baş verməsi, e, irinli ağrılışmaların olması ilə xarakterizə olunur və bu zaman əlavə irinli ə e, otit, linfadenit, adenal flegmona, artrit şəklində təzahür etmiş olur. Patogenezin allergik xəttdə orqanizmin neolitik streptokoklarla və orqanizmin parçalanmış toxumalarının antigenləri ilə sensibilizasiyası nəticəsində əmələ gəlir. Allergiya daha çox xəstəliyin 2-ci və 3-cü həftəsində özünü göstərir. Patomorfoloqiyasına nəzər salsaq Ən çox morfoloji dəyişikliklər toksinin və bilavaqəstə mikrobin özünün təsiri ilə əlaqadardır. Giriş qapısı badamcıqların, budlağın selikli dərisi, nadir hallarda yara və yanıq sətləridir. Yerli proses ödem, hiperemiya, toxumaların leukositlə infiltrasiyası ilə xarakterizə olunur. Qataral, irinli və ya nekrotik iltəhab qeyd edilir. Eee, gördüyümüz kimi alovlanan əsinək ə e, bir deməli mənzərəsi var bu slaydda. Kiçik nöqtəvari səpkə dərinin hiperemiyalaşmış fonunda meydana gəlir. Mikroskopik müayinədə kiçik zədələnmə ocaqları, perivaskullar infiltrasiya və e, dermanın ödəmi aşkar olunur. Eksudat epidermisə parakel və keratoz təzahürlərlə özünü göstərir. Boyunuz qatın soyulması, ovcun və pəncələrin lövhə şəklində deməli ee cerelatinizasiyası kerə, və soyulması ilə dərinin epidermisin zədələnməsi ilə özünü göstərir. Slaydda gördüyünüz kimi epidermis deməli tamamilə dermadan sanki ayrılmışdır. Səthi də bu epiterdalt təbəqəsi soyulmuşdur. Burada da əlin ovuç səthində barmaqlarda aydın görmək mümkündür bunu və e, ayaq pəncəsində bənzərini görmək mümkündür. Mikrotsirkulyasiya ciddi şəkildə pozulur. Baş beyində vegetativ ganglionlarda qan dövranı pozulmaları və neyronlarda distrafik dəyişikliklər özünü göstərir. Septik ağırlaşmalar olduqda nekrotik irinli proseslər üstünlük təşkil edir. Belə hallarda nekrotik otitlər, boyunun bərk flevmonası, irinli traxey bronxit və s.i.ni çəf edir. Burada da yenə də ee bir mənzərə arziyəllərdə və bronxlarda hiperemiyanın olması və dia prosesin simvolik bir slayddır. Klinika skarlatinanın inkubasiya dövri təqribən e, 2-7 gün, yəni 1 həftə davam edir. Bir neçə saatdan 12 sutkaya qədər də dəyişə bilər. Üzgündüqdə, e, boğazda ağrılar, bağırsaqların olması Sonra vətəndə bəd hiperemiyalaşmış dəri fonunda cəhra rəngli nöqtə şəklində səpkilərin olması. Üzdə əsasən səpkilər yanaqda olur, burun udlaq üçbucaqında bir qədər müşahidə olunmur. Xəstənin xarici görünüşü xarakteriktir. Yəni gözlərin parlanması, üzünün varla şişkin olması, yanaqların səpkilər fonunda alovlanmış, bir ilisə belə qızarmış və solğun burun üçuzağından kəskin şəkildə seçilməsi buna filator üçuzağı deyilir. Dərinin təbii bücüklərində, gövdənin yan tərəflərində, qarın aşağı hissəsində və qasıq bücüklərində də səpkilərin olması, həmin yerlərdə səpkilərin ee imarcı xarakterli tünd qırmızı zolaqlar şəklində olması, buna da pastiya simptomu deyilir. Və gördüyünüz kimi slaydda aidim formada görünür yanaqlarda, burun e, ağız uzağında isə avazma müşahidə olunur. Sonra yenə də badamcıqlarda şişkinləşmə və hiperemiyanın olması, bəzən erpin, deməli, fibernoz erpinemələ gəlməsi, sanki difteritik bir erpin xatırlatması. Aloqlanan əsnək filatoqa görə morqa bənzər deyil. Aloqlu, məməzikli deyil, toksiki ürək Ağ dermografizm dəridə aydın şəkildə görünür, burada ox işarəsi ilə slaytta görünür. Səbçiklər fonunda ağ rəngdə xətlərin müşahidə edilməsi. Ağırlığına görə xəstəliyin yüngül forması, orta ağır forma və ağır toksiki septiki formalar ayrı-ayrıdır. Bütün əlamətlər yüngül formada meydana çıxır. 80-90% hallarda temperaturun olması Taksiqasiya sağlamətləri bir qədər süsst olur. E, yəni qusma halları da bir qədər müşahidə olunur və qataral xarakterli tonsillit özünü göstərir. Ağır forma onun 20 faiz hallarda müşahidə olunur. Temperatur daha da yüksəlir. Artıq burada qusmalar tez-tez təkrarlanır. Eee, deməli, tam sağalma 2-3, deməli, həftəyə qədər çəkə bilər. Ağır forma toksik, septik və toksikoseptik formalarda özünü göstərir. Temperatur 40 dərəcə Selsiyadan da bəzən yuxarı qalxır, qusuma sayı artır, e, demək, qızolmalar, meningeal əlamətlər və bəzən də simpatik sinir sisteminin zədələnməsi fonunda kollaps əlamətləri də müşahidə oluna bilər. İkinci xəstəlik difteriyalı. Tördəticiləri Corynebacterium bakteriyaları ailəsinə məxsus ə e, deməli löflər çöpləridir. Löflər çöplədi, qram müsbət toksigen bakteriyalar olub spor əmələ gətirmirlər, çox güclü toksik xüsusiyyətlərə malik eksotoksinlər ifraz edirlər. Toksinlər haqqında məlumat verəcəyəm sizə. Bunlar rahatsız təsirlərə malikdir. Sitopatik, vazoparelitik və neyroparelitik təsirlər göstərə bilərlər. Qana keçmiş və toksemiya törətmiş eksotoksinlər üçün əvvəldə ürək-damar sisteminə xüsusilə də miyokarta, mikrosirkulyator damarlara, sinir sisteminə və böyrəklər üzərlərinə təsir göstərir. Difteriyetoq eksotoksinin 4 fraksiyadan ibarətdir: nekrotoksin, hemolizin, neuraminitaza və hialuronidaza. Nekrotoksinin təsiri ilə difteriya çöpləri lokalizə olunduqları yerlərdə selikli qişəpətlərinin nekrozunu döyədir. Yəni bu onların istopatik təsirləri ilə bağlıdır. Dolu qanlılıq, damarların keçiriciliyini yüksəltməsi baş verir vazoparalitik təsir. Toxuma tromboplastininin təsiri nəticəsində fibrintelləri nekrrozlaşmış örtü çepitellərinə oopur və fibrinoz ərpəmələ gətirirlər. Əmələ gəlmiş fibrinoz ərpin qalınlığı nekrozun qalınlığından və selikli qişanın örtü çepitelinin növündən asılı olur. Və gördüyünüz kimi burada çox qalın bir fibrinoz ərp tamaq vaxtamızqların üzərində toplanır. Və emolizin hemoliz edici təsirə malik olub, hemorajik sindromun əsasını təşkil edir. Hialuronidaza isə damar kəsriciliyini daha da gücləndirir və ödemlərin əmələ gəlməsi hemorajik sindromlarla özünü göstərmiş olur. Neuraminidaza sanki tənəffüs fermenti olan sitokrom B-ni əvəz edir. Sinir hücerlələrində toxuma tənəffüsü pozulur, kolinerjik proseslər dəyişir, katexaminlərin sintezi pozulur və nevroparalitik bir belə deyə mexanizmlər özünü göstərmiş olur. Klinik formalarına nəzər salsaq, tipik klinik gedişli difteriyaya var. Bunun yüngül dərəcəli, orta və ağır formaları var, özünü göstərir. Atipik klinik gedişli difteriyalar isə az hallarda rast gəlinir. Bunun qataral forması, hipertoksik və hemorajik formaları var. Lokalizasiyasından asılı olaraq klinik formaları difteriyanın əsnək forması və yuxarı tənəffüs yolları formasına təsnif olunur. Əsnək forması daha çox rast gəlinir. Əsnəyin damaq badamcıqlarının, udlağın sədiçli dişalarında baş verir. Difteritik bir fibroz iltihab inkişaf edir. Sədiçlik dişanın örtücəpiteli üzərləri kompakt yerləşdiyi üçün burada ə, deməli altdakı birləşdirici toxum elementləri ilə ərt möhkəm birləşmiş olur və çatın qopur, qopduqda isə yaralar və qanaşmalar baş verir. Fibronoz zərvin içindəki difteriya çökləri isə balğamla xariz ola bilmədiyinə görə toksinlərin qana sorulması üçün bir şərait yaranmış olar. Və gördüyünüz kimi burada tonsillitin də fibronoz tonsillit bir forması var, amma bu bir o qədər qalın ərp ilə müşahidə olunmur. Amma difteriya da isə gördüyümüz kimi çox qalın bir ərp olur və alt toxumalar ilə çox sıx təmaslı olur. Boynu regional limfa düyünlərində hiperplastiq dəyişikliklər, kəskin dolu qanlılıq, ödem və nekroz ocaqları meydana çıxır. Limfa düyünləri hərəkətli və ağrılı olur. Ümumi dəyişikliklərə gəldikdə isə daha çox, deməli, miokard difteriya toksininə qarşı həssas olduğu üçün toksiki bir miyokarditin şəf etmiş olur. Kardiyomiyositlərdə pareximatoz zülal və pit distrofiyalar, destruktiv dəyişikliklər meydana çıxır. Kardiyomiositlərin fraqmentləşməsi, onların e, deməli destruksiya məruz qalması özünü göstərir və bəzən də nekroza qədər proses e, deməli e, uzana bilər, ağırlaşa bilər. E, ürək kameraları genişlənir, dilatasiya uğrayır, e, əzginləşir toxuma. Xəstəliyin ikinci həftəsinin əvvəllərində bu proses ölümlə nəticələnə bilər buna ürəyin erkən iflici deyilir. Yəni toksik miyokardit fonunda miyokardın ödəmləşməsi və e, deməli yığılma qabiliyyətinin pozulması fonunda sistəliya baş verə bilər. Sinir sistemində patomorfoloji dəyişikliklər əsasən boyun nahiyəsində yerləşən periferik sinir ganglionlarında baş verir. Sinirlərdə parenximatoz, e, deməli dəyişikliklər, kariopiknoz, kariolizis, nekroza qədər proses ağarlaşa bilər. Baş verən dəyişikliklər ən çox 1.5 ikinci aylarda deməli meydana çıxır və bu da e, nervasiya olunan üzüv və toxumaların liflici ilə nəticələnir və ürəyin innervasiyasında da sinir liflərinin destrukşiyası ilə əlaqədar ürəyin keçişmiş iflici meydana çıxmış olur. Və burada da yenə də dediyimiz kimi ölümlə e, daha çox nəticələnən ürəyin keçişmiş iflici e, səbəb olmuşdur. Böyrəklərdə proksimal və distal qıvrım kanalcıqlarının epitellərinin nekrozlaşması, yəni nekrotik bir nefroz baş verir. Klinikada kəskin böyrəy çatışmazlığı ilə nəticələnir. Böyrəksli vəzin beyin maddəsində doluqanlıq fonunda diaprediz qansızmalar, distrafik və nekrotik proseslər baş verir. Və bunun formunda adrenalin sintezi pozulur və kollapslar baş verirmiş. Əslində difteriyasının e, formaları var. Lokal əslin forması, yayılmış, subtoksik, toksiki, hipertoksik və IMARGI, e, deməli əsləy difteriyası. Difteriya yuxarı tənəffüs yolları forması bir qədər yüngül keçir. Bu zaman difteriya qırtlaqda, traxeyada və iri bronxlarda lokaliz olunur. Fibronoz zərb çünki burada nazik olur. Əsasən fibronoz eksudativ iltəbın bir croupoz forması özünü göstərir və bu zaman ə erk asanlıqla qopur, bəlğamla xariz olduğuna görə toksinemiya inkişaf etmir. Qırtlağın qrupoz iltihabı zamanı səs yarığı daralır və boğulma halları meydana çıxa bilər. Burada da bu cür ağırlaşmalar olur və buna həqiqi inağ deyilir. Bəzi hallarda isə ağırlaşmalar öskürəklə əlaqəli olaraq ərpin qoparan qırtlaq keçəcəyini tutması və sifiksiya səbəb olması e, deməli hallarında ölümdə baş verə bilər. Klinikada belə xəstələrdə bir sıra klinik əlamətlər özünü göstərir. Əsasən distonik, notik və asfiktik əlamətlər özünü göstərmiş olur. Və bu da ona aid olan slaydlardır. Bundan əlavə difteriyanın az rast gəlinən digər formaları da var lokalizasiyasına görə. Bunlar gözün, dərinin, qulağın, xarici cinsiyyət üzvlərinin difteriyası misal göstərmək olar. Sonra çi xəstəliyi Ən çox rəssiyənən bakterial infeksiyalardan verəmdir. Verəm haqqında məlumat vermək istəyirəm. Verəm tuberculosis epidemioloji, klinik və morfoloji cəhətdən hədiyyədə rəssiyənən bir xəstəlikdir verəm. Yəni bütün orqanlarda rəssiyənə bilər. Orqanizmində sensibillizasiya və immunitetin səviyyəsindən asılı olaraq həm xəstəlik kimi, həm də yoluxmanın təzahürü kimi özünü göstərir. Vərəm xəstəliyinin inkubasiya dövrünü təyin etmək mümkün olur. Vərəm xəstəliyinə klinik və morfoloji bu xəstəlik üçün polimorfizm xassədir və vərəm xəstəliyi xroniki və dalğavarı gedişəmə alihtdir. Döradıcı miqobakterium tuberculosis, yəni e, koxt çöpləridir. Bunun 4 tipi ayrı-ayrədilir: insan, öcüz, quş və soyqanlar tipi. Vərəm granulomatoz xəstəlikdir, həm də spesifik bir xəstəlikdir. Bu zaman verəmsin xarakter bir tuberkuloma əmələ gəlir. Mərkəzdə kazoz nekroz, hüceyrə reaksiyası ilə hətta olunmuş epiteloid hüceyrələr və piroqov-lanqan hüceyrələri, bu verəmi xarakterizə edən bir, bir granulomadır. Verəm çöplərinin mikroskopik görüntüsüdür. Tox çöpləri ağ cəllərdə daha çox rast gəlinir. Bu slaydda da gördüyümüz Yəni ağciyərin əyərsə deməli ə, sahələrdə ocaqlar şəklində deməli bunu ə, görmək mümkündür. Və bu rentgenoloji bir şəkildir. Aydın formada burada da tuberklonmanı, verəmcinin xarakteri olan ocağı görmək mümkündür. Rentgenoloqlar bunu düzgün dəyərləndirə bilirlər və bəzənlər də bu abses və ağciyər kanseri ilə mütləq verifikasiya olunmalıdır. Digər radioloji müayinələr vasitəsilə və klinik laborator təbii ki, analizlərlə mütləq diferensiasiya olunmalıdır. Vərəmin klinik morfoloji formaları: ilkin verəm, hemotagen verəm və ikincili verəm. İlkin verəm ilk dəfə verəmə yoludur. Xəstə şəxslərin yoluxması zamanı baş verən bir vərəmdir bir müddət sonra ilkin verəmin residivi kimi hematogen verəm özünü göstərə bilər. Əvvəllər ilkin verəm keçirmiş şəxslərdə təkrar yeni, e, yəni e, re infeksiya fonunda ikincili verəm formalaşa bilər. İlkin verəmin xarakter xüsusiyyətləri. Verəm mikobakteriyalar ilə ilk yoluxmadan sonra başlanır. Tuberkulun sınağının müsbət olmasını yaxın dövrlərə təsadüf etməsi, uşaq və gəcəlan yaşlarda rast gəlinməsi. İlçin verəm kompleksinin formalaşması, test tipik liberasiyasılıq reaksiyalarının baş verməsi burada üstünlük təşkil edir. İlçin verəm generalizasiyaya çox meyllidir. Əksər hallarda ilçin verəm ağciyərlərdə, az hallarda isə bağırsaqlarda, yoxda dəridə inkişaf edə bilər və remisya fazasında ilçin verəm üçün xarakter paraspesifik dəyişikliklər də inkişaf edə bilər. İlçin verəmin morfoloqiyası ilçin verəm kompleksindən ibarətdir. Gördüyünüz kimi slaydda ilkin verəm effekti, ocağı, limfangit, limfadenit bu ilkin verəm kompleksinə aid olan atributlardır. İlkin olaraq ağciyərlər 95% allardı, xüsusilə də 3-cü, 8-ci, 9-cu və 10-cu segmentlər daha çox zədələnir. Bağırsaqlar 4%, badamcıq dərisi isə 1% allarda deməli zədələnmiş olur. İlkin vərəmin qranuly olmasıdır. İlkin olaraq dediyimiz kimi mərkəzdə e, gördüyümüz kimi kazioz nekroz ocağı, ətrafda limfo, leukositar infiltrasiya, epiteloid hüceyrələr və vərəmin diaqnostikasında xüsusi əhəmiyyət kəsb edən, e, deməli, biraqoqlan kanser hüceyrələri gördüyümüz kimi gigant hüceyrələrin bir növüdür. İlkin vərəmin inkişaf variantları. İlkin vərəm sağala bilər. Əgər sağalırsa, bu onun ağqlarına çevrilmiş olur, kalcinozlaşır, əhəngləşir. İlkin verəm xroniki formaya keçir və nəhayət ilkin verəm ən təhlükəli forması generalizasiya olunmasıdır. Kontakt, limfogen, hematogen, kanalikulyar və qarışıq yollarla ilkin verəmin yayılması. Bunlar slaydda deməli izahat verilir. Kontakt yolla ilkin verəmin böyüməsi Bu hadisən artı immun sistemi zəifləmiş orqanizmdə baş verir. Qazeyoz nekroz ocağı bütün bir, bir payı tuta bilər, lobar bir pnemoniya şəklində özünü göstərir və bəzən də bütünlükdə, ə, deməli, kaverna şəklində özünü göstərə bilər. İlkin qərəmin limfogen yollarla progresivləşməsi, qazeyoz limfadenitin digər bifurkasiyon, paratraxeal, mediastinal, boyun göltüqaltı limfödənlərinə yayılması ilə özünü göstərmiş olur. Hematogen yolla progresivləşməsi qan vasitəsilə diseminasiyası nəticəsində baş verir və milyar və iri ölçülü verəm fonunda deməli özünü göstərə bilər. Və bunlara simonacaq, ziyərlərin məsələn 1-ci, 2-ci segmentlərində belə ocaqlara simon ocaqları deyilir. İlçim verəmin qanalı kulyar yollarla progresivləşməsi. Yəni infeksiya bronxlar vasitəsilə ağciyərin digər nahiyələrinə də yayılə bilər. Slaydda görürsüz kazeos lobar pinemania, yəni çiyəzərin bütün bir payının e, deməli vərəmlə zədələnməsi görünür makroskopik olaraq. Vərəmin bronxogen yollarla yayılması gördüyümüz kimi bronx mənfəzi tamamilə hüceyrə e, infiltratları ilə obturasiya olunubdur. Bronx divarı da ciddi qara zədələnib. Hətta peribronxial sahələrdə belə e, deməli ətraf toxumada infiltrasiyanın olması və e, deməli damarların kəskin doluğanlı olması görünür. Hematogen verən, generalizə olunmuş forması, ağziyerlərdə üstünlüyü təşkil edən və ağziyərdən kənar orqanlarda üstünlüyü təşkil e, deməli olunması ilə gedən variantları var. Bunlar da müxtəlif formalarda, ildırımvari sepsis formasında, kəskin və xroniki ümumi milyar ə və irucu ocaqlı verəm fonun formasında özünü göstərir. Sonra kəskin, e, ocaqlı, xroniki ocaqlı, kəskin destruktiv və xroniki destruktiv verəm fonu formasında özünü göstərə bilər. Hemotagen verəm, kəskin milyar verəm burada slaydda görünür, yəni xırda ocaqlı və, və qazyo nekrozdan ibarət olan ocaqlardır. Kəskin ocaqlı verəm növbəti slaydda burada da piraqovlan konsüyerəsini evə qazoz nekroz ocaqlarını görmək mümkündür. Hemotagen verəm, ilkin verəm keçilmiş xəstələrdə ilkin verəmin müəyyən müddət sonra onun residivi kimi meydana çıxır. Generalizə olunmuş hemotagen verəm ən ağır formalardan hesab olunur. Bu zaman, eee, immun sistemi həddən artıq zəifləmiş xəstələrdə ildırımvari verəm üz və toxumalarda çox qısa bir müddətdə qazoz nekroz ocaqlarının əmələ gəlməsi ilə özünü göstərmiş olurlar. Bucaqların ətrafında ə reseptiltabi reaksiya yaranmır və çox zəif və ya hətta perifokal eksudativ reaksiya qeyd olunur ki buna Vanduzi vərəmi deyilir. Vanduzi vərəminin deməli makroskopik olaraq görünüşüdür. Yəni iltihabı yenə də burada piroqolankas və hüceyrə deməli intfiltratlarını aydın görmək mümkündür. Aq zərdən kənar üzvlərdə üstünlüyü təşkil etmək deyimata gen verən və buna üzv verən də deyilir. Lokalizasiyasına görə ən çox sümük oynaq sisteminin verəmi rast gəlinir. Məsələn, fəqrələr cisimlərində, sonra butsanaq oynaqında, diz oynaqında, sidik sensiya sistemində, sonra verəm uşaqlıq borularının zədələnməsi, sonra verəm prostatın zədələnməsi, verəm mənşəli prostatit və sair üzvlərin verəmlə rast gəlmək mümkündür. Tim verirəm. Burda aydın formada görünür, yəni sütümlərdə e, ocaqlar şəklində ağıntı dəyində gördüyümüz vərəm ocaqlarıdır. İkincili vərəmin xarakter xüsusiyyətləri. Keçirilmiş ilkin və hematogen vərəmlə genetik əlaqəsi olmadan sərbəst şəkildə başlanır. E, yalnız ağciyərlərdə üstünlük təşkil edir və birinci, ikinci segmentlərində baş verir. İkincili vərəmin səkkiz klinik morfoloji forması, eee, forması var. E, limfohematogen generalizasiyaya meylli deyil. Proses əl adətən ağciyərlərin ududları daxilində baş vermiş olur. Ona görə ikincili vərəm ocaqları vərəm granulomalarından deməli ibarət olmuş olur. İkincili vərəmin formaları: kəskin ocaqlı vərəm, fibroz infiltrativ vərəm, tuberquloma, kazeospinemoniya, kəskin kavernoz, fibroz kavernoz və sirotik vərəmə təsnif olunur. Kəskin ocaqlı verəm qısaça olaraq bunlar haqqında sizə məlumat verə. Abrikosov ocağı və ya da kazioz bronxo pnemoniya adətən sağ ağciyərin zirvəsində birinci, ikinci segmentlərdə yerləşir. Deməli, bu ocaqlar sağalır və abrikosov ocağının yerində qismən ənjələşmiş və inkapsulyasiya olunmuş iri ocaqlar, ashop pul ocaqları yaranır. Fibroz ocaqlı verəm ashop pul ocaqları yenidən kəskinləşərək Deməli, fibroz ocaqlı verəmin meydana çıxmasına səbəb ola bilər. İnfiltrativ verəm daha ağır bir forma sayılır və bu zaman ocaqlı verəmin kəskinləşməsi və kəskin ocaqlı verəmin daha da proqressivləşərək böyüməsi nəticəsində meydana çıxır. Onlara asman re digər ocaqda deyilir. Və burda kəskin ocaqlı verəmə aid olan bir slayddır. Sonra infiltrativ verəm bütünlüklə ağciyərin bütün bir fahini və bütün ə bir ağ zərər edə bilər. Qaziyozpininomiya artıq burada da bütünlüklə, eee, deməli bir e, payır və bütünlük daxilində zədələyə bilər. Çox ağır formada gedən bir pininomiyanın, eee, deməli bir formasıdır, vərəm, spesifik bir formadır. Tüberkülozma infiltrativ vərəmin ətrafında geniş bir perivokal eksudativ iltihabın sorulması nəticəsindəmələ gəlir əhəncələşərək aşov pulocağına, bəzən də yenidən kəskinləşərək kaziyoz pnenmoniyaya keçə bilər. Kəskin kavernoz verəm, destruktiv verəm, eee, deməli, e, həm də infiltrativ verəmdən, həm tuberkulomdan və kaziyoz pnenmoniyadan öz başlanğıcını götürə bilər. Fibroz kavernoz verəm, kəskin kavernoz verəmin xronik formaya keçməsi nəticəsində yaranır. Gördüyümüz kimi bunlar həm sanki verəmin E, deməli klinik morfoloji formaları həm də eyni zamanda onun mərhələləri kimi sanki biri digərinə keçməklə deməli bir-birinə əvəz etmiş olur. Buna xronik destruktiv verəm də deyilir. Verəmin divarı kavernanın bu, bu zaman üç qatdan ibarət olur. Daxili qaziyoz nekroz qat, orta datgranulyasiya toxuma qatı və xarici çapıq toxuması qatından ibarət olur. Buna aid olan slaydlardır, yəni fibroz kavernoz Vərəm gördüyümüz kimi kavernalardan ibarətdir və bir neçə kavernalar, yəni içərisə dağılmış və boşluqlar şəklində mağaralar formun formasında görünür. Sonra fibroz kavernoz vərəmdə artıq burada e, kavernanın divarı fibrozlaşıbdır. Sonra sidrotik vərəm sonuncu bir formadır. Fibroz kavernoz dəyişikliklər və xroniki hipoksiya ilə əlaqədar ağziərlərin Salamət qalmış nahiyələri diffuz şəkildə sklerozlaşır və diffuz pnemoskleroz inkişaf edir. Ağciyər öz normal anatomik quruluşunu və formasını tamamilə itirir, deformasiya olur və sirotik vərəm və ya hətta ki vərəm mənşəli buna pnemonma sirozu da deyilir. Ağırlaşmaları qana qanaxtma, qan, qan ayğırma, plevranempiyemması, irinli mediastinit, pneumotoraks, bağırsaq və qırtlaqlarda vərəm xoraları əmələ gəlir, vərəm məcəli, öyrəyin ikinci əmələ idi olsun və ağciyər ürəyi. Vərəm məcəli plevrit, sonra m e, burda deməli e, göstərilir vərəmdən, vərəm zamanı aparılan cərrahi əməliyyatlar, bəzən lobektomiya, sonra parçalı şəkildə rezeksiyalar və pinektomiyalardan ibarət olur. Hazıt tələbələr bu qədər. Mən sonda Bugünkü günümüzü e, daha çox aktual edən koronavirus haqqında sizə bir qədər məlumat vermək istəyirəm. Bildiyimiz kimi bu virus 2019-cu ilin son aylarında Çinin Wuhan şəhərində ilk dəfə qeydə alındı və hazırda e, bütün dünyada pandemiyaya səbəb oldu və pandemiya kimi bu dəyərləndirildi. Artıq bu virusa yolxanların sayı durmadan artır. Bugünkü günümüzdə ə 1 milyon 300 minin üzərində xəstələrin bu virusa yoluxması haqqında məlumat verir. Təbii ki, tam düz rəqəmlər deyil, saat başa saat, günbə gün, -gün artmaqdadır. Amma ölüm faizi 2-3 faizdir. E, deməli, bu SARS və MERS viruslarının ölüm riski göstəricilərindən aşağıdır. Aparılan tədqiqatlar SARS və MERS viruslarının ə e, yalman mənbəyi kimi yarasalar olduğunu, sonra isə mutasiya uğrayaraq insana keçdiyini göstərirlər. COVID-19 virusu da yeni tip bu koronavirusların bir növüdür və böyük ehtimalla onun da heyvanlardan mutasiya uğrayaraq insana keçməsi qeyd olunur. Lakin bu məlumatlar təzadlıdır və ilkin araşdırma nəticəsidir. Tədqiqatlar davam edir. Virusun əsas klinik göstəriciləri adi gripdə olduğu kimidir. Qızdırma, burun axması, öskürək və boğaz ağrıları ilə müşahidə olunur. Ağırlaşmaları isə nəfəs darlığı və boğulma ilə müşahidə olunur və bunun səbəbi də inkişaf edən atipik pnevmoniya ilə əlaqələndirilir. Çünki bu virusların dediyimiz kimi muzirədə muzirənin əvvəlində qeyd elədik, yəni istopatik, vazoparelitik, nevroparelitik təsirləri ilə bağlıdır yəni aşağı tənəffüs yollarına keçməsi, e, epitelial hüceyrələrin zədələnməsi, xüsusilə də qədəhə bənzər hüceyrələrin zədələnməsi, hipersekresiya ilə müşahidə olunması, sonra damarların keçiriciliyin artması, alveolların mənfəzində bəlğəmin və ödemlərin toplanması təbii ki bakteriyaların inkişafı üçün bir zəmin yaradır. Ona görə də ağciyərlərin iltihablaşması və bakterial infeksiya ilə ağırlaşması ölmə gətirib çıxara bilər. Bu cür ağırlaşmalar sadəcə 15% xəstələrdə müşahidə edilir və bunların ə, və ölüm ə, deməli faizi də bu xəstələrin arasında daha çox rast gəlinir. Hal-hazırda koronavirusa qarşı spesifik bir dərman və peyvənd də yoxdur. Bu virusdan qorunmaq üçün yeganə yol qəbul olunan ümumi protokol qaydalarına riayət etmək və karantin qaydalarını ciddi alara özünü təcrid etmək və insanlarla az təmasda az təmas qurmaqdır. Beləliklə əziz tələbələr, evdə qalın, elimlə məşğul olun. Unutmayın ki, gələcəkdə insanların siz həkimlərə çox böyük ehtiyazları olacaq. Sağ olun. Görələrik.